Alın boşluğundan ayrımımızı ayırırıq. Və hər iki tərəfdən bərkidirik ki, saç düşməsin. Yandakı həcmi azaltmaq üçün 90 dərəcədə çəkib 45 dərəcədə kəsim edirik. Kontrol xəttimiz yarandıqdan sonra saçı qayçı daraq üstündə bu şəkildə kəsirik. Gördüyünüz kimi kontrol xətt bilinir və ona uyğun şəkildə bütün saçı düz formada kəsirik. Hamısını düz şəkildə götürürük. Buradan saç gəlmirsə, darağa əyməyə ehtiyac yoxdur. Düz formada nə gəlirsə kəsirik, gəlməyənsə kəsmirik. Saçın ikinci tərəfində eyni qaydada kəsib bitiririk, sonra keçirik arxa hissəyə. Arxa hissədəki ayrımı ayıranda mütləq şəkildə müştərinin başını düz saxlamaq lazımdır. Çünki baş aşağı olanda ayrımı düz yerdən ayırmırıq, aşağı düşür. Düz formada saxlayırıq. Saçı yaxşıca isladırıq. Ən mərkəz dik nöqtəsindən başın arxasındakı çıxıntıdan ikisinin arasındakı bu formada. Kvadratın birləşdiyi yeri tapdıq bu nöqtə. Ondan bir qədər yuxarı. Bu kişi saçına xas olan bir şeydir. Qadın saçında isə bu fərqli olur. Və buradan ayrımımızı ayırırıq. Yenə eyni qaydada. Biz formanı götürmək üçün birinci ümumi yandan baxmalıyıq formaya. Formaya yandan baxanda belə bu formada biz nə görürük? Görürük ki, başın arxasında şişkinliyi var. Sümük isə çıxıntılıdır. Ona görə bizə həcm yuxarıda lazımdır. Baxın, eyni qaydada saçı götürürəm. Fikir verin. Buradakı uzunluğu azdır, buradakı uzunluq çoxdur. Ona görə də sümüyün üstünə gəlir, həcm yığılır. Həcmi lazımsız yerdə saxlamaq lazım deyil. Baxın. Qısa olduğuna görə bura dəyməyə ehtiyac yoxdur. Bu qaydada. Yenə kontrol xəttimiz var. Kontrol xəttimizi görürük. Baxın. Kontrol xətti gördük. Kəsirik. Yenə darağı sağa sola əymədən düz bir şəkildə qaldırırıq. Formada. Keçirik ikinci sağ hissəyə. Yenə eyni qaydada ilk kəsdiyimiz saçla bərabər uzunluqda nə gəlirsə onları kəsirik. Və həmçinin də sol hissə eyni qaydada. Sağdan kontrolla nə gəlirsə onu uyğun şəkildə kəsirik. Yəni görürsünüz, çox sürətli olur belə. Real vaxtda hardasa bir 2 dəqiqə, 3 dəqiqə çəkdi mən bunu kəsməyim və çox ideal da bir forma çıxır. Və daha sonra burada bizdə kvadratura yaranır. Çünki arxanı düz kəsdik.
Sağ hissə, sol hissədə düz kəsildi və burada bir həcm çıxır. O həcmi də bu qaydada keçirik üst hissələrə. Üst hissələri yaxşıca hissadırıq. Birinci proborları, ayrımlarımızı yaxşı hissadırıq ki, kəsim vaxtı ayrılmasın saç. Saçın ön hissəsini sonda kəsmək istəyirik deyə çolka hissəni ayırmaq lazımdır. Onun üçün nə edirik? Alın boşluğundan yenə ayrım götürürük və başın mərkəz nöqtəsinə kimi bu formada ayırırıq. Və üstün saçın yanın saçına bu şəkildə birləşdiririk. Yenə də üst hissənin uzunluğunu vermək üçün necə yanlarda və arxada kontrol götürdüksə, üstdə də eyni qaydada, yəni heç bir fərq yoxdur. Baxın, bu formada kontrol götürdük. Tam şəkildə ayırandan sonra buna keçirik uzunluq verməyə. Yenə müştərinin başını düz formada saxlayırıq. Ən mərkəz nöqtədən, başın ən hündür yerindən bizim ən qısa saçımız olacaq. Oradan götürürük. Bu qaydada görürsünüz, şişmə var, yüngül. Bu da nə verir bizə? Başın ortası şişir həmişə. Saçın üst hissəsində şişmə olur. Şişməni götürürük. Və kəsəndən sonra kontrolumuzu görürük. Baxın, burada qısa olan saç bizim kəsdiyimiz kontrol saçdır. Və onu ilə bərabər formada bütün saçın üstünü yenə də düz formada kəsirik. Baxın, kontrol görünür. Bu bizə ümumi formanın düzlüyünü verir. Yəni üstə əyirlik olmur. Saç dümdüz çıxır. Müştərinin başına həmişə fikir verin ki, siz kəsim eləyəndə əyilməsin. Sağa sola əyiləndə istər-istəməz sizin əliniz əyri gedir və saçınız əyri çıxır. Ortanı kəsdik və keçirik sağ-sol. Bəzən olur ki, saçı qaldırırıq belə, buradan saç çıxmır. Onda kəsmirik, yəni əli əyib oradan nəsə kəsmək məcburiyyətində deyilsiniz. Çıxmırsa deməli çox yumurlanıb saç, ehtiyac yoxdur hələ ki. Sonda ümumi kəsimi bitirəndən sonra artıq qurudub forma ki verəcəyik saça. Onda tam aydın şəkildə görürük ki, orada harda artıq var, harda əskik var. Yaş şəkildə, yəni ümumi biz çirkli formanı işləyirik hələ ki. Dəqiq forma həmişə qurudandan sonra saçı işlənir. Kəsim bitəndən sonra quruduruq saçı və müştərinin gündəlik istifadə edəcəyi bir şəkildə ukladka eləyirik. Ondan sonra nə edirik? Bizdə
detal işlər görürük burada ki, saç daha rahat otursun. Məsələn, saçın ön hissəsində sıxlıq qalıb. O sıxlığı filerovka ilə yalnız ucların, dibdən belə yox. Yalnız uc hissədən, baxın bu formada aparırıq. Kanal kəsim şəklində aparırıq ki, saçda barmaq izi çıxsın, həm də ki, saçın uclarındakı o düz qayçının bizə verdiyi o küt kəsim ki var, onu sındırırıq bu formada. Baxın, artıq daha rahat formada oturur saç. Sonra baxırıq, harada məsələn artıqlar var, harada saç biraz oturmur, şişmə var, yatma var, onları yavaş-yavaş bu formada düzəldirik. Yəni, işin keyfiyyətini artıran şeylərdir bunlar. Bunları nə qədər dəqiq, nə qədər təmiz işləsəz, iş bir o qədər yaxşı, təmiz çıxacaq, keyfiyyətli çıxacaq. Müştəri də evdə onu daha rahat bir şəkildə darayıb düzəldə biləcək. Çünki müəyyən bir şeylər var ki, biz onu yaş saçda görə bilmirik. Çünki yaş saç həcmini itirir, yatır, yapışır. Quruyandan sonra hamısı bilinir. Və kəsimdən sonra belə bir nəticə əldə etdik. Video faydalı oldusa, bəyənib abunə olmağı və şərh bölməsində öz fikirlərinizi yazmağı unutmayın ki, bizdə daha çox belə videolar paylaşaq.